Hər birinizi yeni videomda salamlayıram dostlar. Bu günlər sizlərə yeni bir proyekt göstərəcəm. Bu proyekt vasitəsilə istər yatırım edərək, istərsə yatırımsız bir şəkildə pul qazanıb ödəmə alacağıq. Ödənişin gəldiyində video sonunda sizlərə göstərəcəm. Saytın ilk şərtlər bölməsi olacaq, oradan daxil ola bilərsiniz. Videoya keçmədən əvvəl kanalımıza abunə olub bildirimləri açmağı və videoya like atmağı unutmayın. İndidən hər birinizə çox-çox təşəkkür edirəm. İndi keçək dostlar videomuza. Ölçüm bölməsinin üzərinə klikləyib, ölçüm başlat bölməsinin üzərinə klikləyirik və bizim balansımıza 2 dollarlıq ödənişimiz gəlir dostlar. Biz öz şifrəmizi əlavə edirik əvvəlcə. Bütün məlumatları təyin etdikdən sonra onaylamaq bölməsinin üzərinə klikləyib BEP20 adresi üzərindən birinci xanaya çıxarış məbləği, ikinci xanaya adres, üçüncü xanaya isə şifrəmi təyin edirəm. Bütün məlumatları təyin etdikdən sonra onaylamaq bölməsinin üzərinə klikləyirəm və başarılı bir şəkildə geri çəkildi balansımızdan da pul çıxdı. Ödəniş də bir dəqiqə ərzində bizim balansımıza gəlmiş olacaq. Bu müddət ərzində sizlərə sayt barəsində ətraflı məlumatı nəzərinizə çatdıracağam. Təmsilçi işbirliyi aktiviti və yardım bölməsi üzərinə klikləyib sayt barəsində ətraflı məlumatı öyrənmiş olursunuz. Aşağı bölmədə canlı çıxarışları olan şəxsdə canlı birjanı görmüş olursunuz. Sizlərə verilən bu qıraq bölmədə Telegram loqosunun üzərinə klikləyərək də hər hansısa bir sualınız olsa müştəri xidmətləri vasitəsilə Telegram üzərindən birbaşa əlaqə saxlaya bilərsiniz. Yuxarıdan app bölməsi üzərinə klikləyib saytın proqramını yükləyə bilərsiniz və proqramdan daha rahat istifadə edə bilərsiniz dostlar. Burada zaten ölçüm bölməsinin üzərinə gəlib VIP paketlər barəsində məlumat öyrənmiş olursunuz dostlar. Gördüyünüz kimi mən minimal səviyyədə, yəni 12 dollarlıq yatırım etmişəm və VIP bir paketi vasitəsilə 2 dollarlıq çıxarışımızı etdik dostlar. Digər yatırımlar da edə bilərsiniz. Əlbəttə ki, burada qeyd edilib zaten. Yatırım etmək istəyən dostlarımız öz riskləri daxilində öz araşdırmalarını edərək yatırım edə bilərlər. Buna görə yenidən şarj et bölməsi üzərinə klikləyib BEP20 adresini seçirsiniz. Daha sonra sizlərə verilən linki kopyalayıb hər hansısa bir şəxsə göndərirsiniz və bu vasitəsilə də yatırımsız qazanc əldə edə bilərsiniz dostlar. Dediyim məsələ bu bölmədən daxil olursunuz. Arkadaşlarınızı davet et bölməsinin üzərinə və sizlərə verilən linki kopyalayaraq hər hansı bir şəxsə göndərirsiniz. Həmin şəxsin isə qeydiyyatdan keçib yatırım etdiyi təqdirdə qazanc əldə edə bilərsiniz dostlar. Yatırımsız bir şəkildə. İndi isə dostlar ödənişin gəldiyini göstərim. Gördüyünüz kimi dostlar bizim ödənişimiz gəlib. Sayt həqiqətən də ödəmə edir. Kanalımıza abunə olub bildirimləri açmağı və video like atmağı unutmayın. İndidən hər birinizə çox-çox təşəkkür edirəm. Sağ olun, salamat qalın.